Hörmətli izləyicilərimiz, gördüyünüz bu kadrlar hansısa xarici ölkənin sel basmış şəhəri və ya küçəsi deyil. Məlumunuz olsun ki, bura qədim Bərdəmizdir. Bu kadrlarsa Bərdə şəhər Gəncə küçəsi 6 nömrəli orta məktəbin yanıdır. Gördüyünüz bu yol ilə hər gün yüzlərlə şagird keçib məktəbə gəlir. Hər dəfə yağış yağanda bu yollar keçilməz qalaya dönür. Yollardan istifadə etmək çox dəhşətli vəziyyət yaradır, məşəqqətə səbəb olur. Valideynlər bildirir ki, illərdir yollar bu vəziyyətdədir. Dəfələrlə Bərdə rayon icra hakimiyyətinə məlumat versək də, bildirilib ki, məsələ həllini tapacaq. Ancaq hələ də heç bir tədbir görülmür. Vətəndaşlar ən azından yolun çıngıl daş örtüyü ilə düzəldilməsi ümidi ilə yaşayırlar. Bu sadəcə illərdir vətəndaşların yaşam ümidləridir. Biz də bir media qurumu olaraq vətəndaşlar kimi ümid edirik ki, aidiyyatı qurumlar bu kadrları görüb, mövcud olan real çətinliyi dərhal aradan qaldırmağa ən azı cəhd edəcəklər. Çünki büdcəsində milyonları və milyardları olan bir dövlətin gələcəyi olan körpələri bu cür palçıqlar içində yaşamamalıdır. Azərbaycan real xəbərləri olaraq yayımladıq, aidiyyatı qurumların diqqətinə çatdırdıq.